Salam uşaqlar, bugünkü dərsimizin mövzusu azonun oksigenlə müqayisəli xarakteristikasıdır. Azon haqqında nə bilirik? Kim bilir, bəlkə zamanla bu hava ziynət əşyasına çevriləcək. Azon haqqında bu fikirləri kimya aləmində ilk dəfə İngiliz kimyaçısı Joseph Priestley irəli sürmüşdür. Azon ilk dəfə 1785-ci ildə Holland fiziki Martina van Marum tərəfindən oksigeni elektrik qığılcımlarından keçirməklə əldə etmişdir. Bildiyimiz kimi, oksigenin allotropik şəkil dəyişmələrindən biri azon qazıdır. Bəs onda allotropiya nədir? Allotropiya sözünün Yunan dilində tərcümədə mənası allos digər başqa, tropos istiqamət xassə deməkdir. Allotropiya eyni kimyəvi elementin müxtəlif bəsit maddə əmələ gətirməsi hadisəsidir. Oksigen elementinin atomları bir-biri ilə birləşərək iki bəsit maddə, oksigen və azon qazlarını əmələ gətirir. Allotropiya iki səbəbdən, molekulda atomların sayının və molekulun kristal quruluşunun müxtəlif olmasından baş verir. Gəlin, indi isə azonun oksigenlə müqayisəli xarakteristikası ilə tanış olaq. Bildiyimiz kimi, oksigen O2, 2 atom oksigendən, azon O3 isə 3 atom oksigendən ibarətdir. Oksigenin nisbi molekul kütləsi Mr bərabər 32, azonun nisbi molekul kütləsi Mr bərabər 48-dir. Azon sözü Yunan dilində ozein sözündən əmələ gəlib. Mənası qoxu almaq deməkdir. Azon təbiətdə aktiv oksigen və ya zənginləşdirilmiş oksigen kimi də tanınır. Oksigen sözü isə Yunan dilində tərcümədə mənası oksius turşu, genus əmələ gətirən deməkdir. Oksigen ilk dəfə 1772-ci ildə İsveç alimi Karl Scheele tərəfindən kəşf edilmişdir. Oksigeni ilk dəfə 1774-cü ildə isə Fransız kimyaçısı Antoine Lorin Lavoisier oksigen qazının atmosfer havasında olduğunu təyin etmişdir. O, hətta oksigenə tanınan və tanınmayan oksigen adını vermişdir. Lavoisier oksigen haqqında bu fikirləri irəli sürmüşdür. Alovlu, təmiz, həyat verən hava və həm də ziynət əşyası. Mən harda varamsa, nəfəs almaq çox asan və xoşdur. İsveç kimyaçısı Jens Jakob Berzelius isə oksigen haqqında belə bir məntiqi fikirlər söyləmişdir. Yer kürəsi oksigenin ətrafında hərəkət edən mərkəz hesab edilir. Təbiətdə azon qazı, günəş şüalarının təsiri və şimşək çaxma zamanı yaranan elektrik boşalmaları nəticəsində alınır. Azon, iynə yarpaqlı meşələrdə şimşək çaxma zamanı havaya xoş iyi verir, havanı təmizləyir. Azon yerin səthindən 25-30 km yuxarıda azon qatını əmələ gətirir və yer səthində yaşayan canlıları yandırıcı ultrabənövşəyi şüalardan qoruyur. Oksigen isə təbiətdə fotosintez prosesi zamanı ətraf mühitə oksigen qazı xaric etməklə alınır. Təbiətdə daim fotosintezi ilə oksigenin fasiləsiz dövranı gedir. Bununla da yer üzərində həyat təmin edilir. Bəs görəsən, uşaqlar, oksigen və fotosintez prosesi haqqında daha hansı maraqlı bilgilər var? Məlumdur ki, müasir təyyarələrin standart uçuşu da məhz oksigenlə təmin edilir. Bu məqsədlə, təyyarələrin uçuşu üçün təxminən 80 ton oksigen tələb olunur. Bu miqdar isə 40 min hektar meşə sahələrinin fotosintez prosesi nəticəsində əmələ gələn oksigeni sintez edir. Hər il təbiətdə bütün canlı varlıqlar oksigenlə tənəffüs etdiyi üçün milyon tonlarla atmosfer oksigeni mənimsənilir. Bundan başqa, yanacaqların yandırılmasında, çürümə proseslərində, vulkanik püskürmələrdə külli miqdarda atmosfer oksigeni sərf olunur.
Oksigenin miqdarının təxminən sabit qalması isə yaşıl bitkilərdə işığın təsiri ilə gedən məhz fotosintez prosesi ilə izah edilir. Azon mavi rəngli, xoş iyili, davamsız, havadan ağır, suda yaxşı həll olan, lakin zəhərli qazdır. Sıxlığı ro bərabərdir 2,14 gram bölünsün litr. Mənfi 112 dərəcə selsidə mayeləşir, mənfi 193 dərəcə selsidə donur. Oksigen isə rəngsiz, iyisiz, dadsız, havadan bir qədər ağır, suda pis həll olan qazdır. Sıxlığı ro bərabərdir 1,43 gram bölünsün litr. Mənfi 183 dərəcə selsidə mayeləşir, mənfi 219 dərəcə selsidə göy rəngli kristallik maddə əmələ gətirir. Azon kimyəvi cəhətdən oksigendən daha fəaldır. Qızıl, gümüş və platin kimi qiymətli nəcib metalları oksidləşdirir, boyaları rəngsizləşdirir, içməli suyu dezinfeksiya edir. Azon çox güclü təsirə malik, dezinfeksiya edici xüsusiyyətə malikdir. Belə ki, azondan dünyanın hər yerində içməli suyu mikrob bakteriyalardan zərərsizləşdirmək məqsədilə təmizləyici qurğulardan geniş istifadə edilir. Oksigen isə kimyəvi cəhətdən reaksiyalarda yalnız oksidləşdirici xassiyyə göstərir. Oksigen tənəffüs, yanma, çürümə, oksidləşmə proseslərində fəal iştirak edir. Oksigen həyat, yaşam üçün vacib qazdır. Məhz bütün canlılar oksigenlə tənəffüs edir. Oksigen olmadan sağlamlıq və şəfa baş verə bilməz. Bir insan yeməksiz bir iki ay, susuz bir iki həftə, ancaq oksigen olmadan yalnız 5 dəqiqə yaşaya bilər. Oksigen bizim ən əsas tələbimizdir. Ehtiyac duyulan toxumalara və orqanlara kifayət qədər oksigen bərpa etməklə bir çox xəstəliklərin qarşısı alınır və ya tamamilə sağalaraq xəstəlikdən azad olur. Müasir dünyada sadəcə nəfəs almaq bədənimizi kifayət qədər oksigenlə təmin etmir. Vücudumuz, havamız, suyumuz və yeməklərimizdəki toksinlərlə daim çiriklənir. Şəhərlərimizdəki oksigenin miqdarı 21%-dən çox aşağıdır və azalmağa davam edir. Siqaret çəkmə, stres, oturaq həyat və qeyri-sağlam qidalanma kimi şərtlər əlavə edildikdə bədənimizdə toksinlərin yığılması və oksigen çatışmazlığı daha da artır. Bu, xroniki yorğunluğa, erkən yaşlanmaya və bir çox xəstəliklərə yol açır. Beləliklə, biz bugün sizinlə azon haqqında bildiklərimiz və bilmədiklərimizi araşdırıb öyrəndik. Azonun oksigenli müqayisəli xarakteristikası ilə tanış olduq. Sağ olun, diqqətiniz üçün minnətdaram.